cavab almayacam. Bəlkə də nə vaxtsa qarşılaşmışıq, yol getmişik, görmüşəm səni, bəlkə də. Amma nə sən məni tanıyırsan, nə mən səni. İndi mən səni tanıyıram, indi səni hamı tanıyır, əziz şəhid. O namərd gülləsinə tuş gəlib yıxıldığın yerdə hansı ucalıqda bir nümunə yaratdığının fərqindəsənmi? Qan axan bu torpaqda nə güllər açıb bilirsənmi? Xocalda üzlər gülür, üzəyir, natavan, bülbül, şada necə bəxtiyardır bilirsənmi? Laçında məktəb açılıb, Xankəndi tələbə şəhər olub, 30 ildə o viranə yıxılmış daşlardan Zəngilanda bina hörülüb, bilirsənmi? İndi sənin şəklini bütöv Azərbaycan başı üstə tutub, bilirsənmi? Əziz şəhid, məncə sən bunların hamısını öncədən bilirsən. Bu cənnəti təsəvvüründə gördün, ona görə də səni heç kim dayandıra bilmədi. Anana da, atana da ən yüksək adı verdin. Şəhid anası, şəhid atası. Hə, kövrəlirlər də, darıxırlar da, ey gözləri səni axtarır amma sancdığın bu bayraq qədər qürurlu, yüksəkdədir onlar. Əziz şəhid, bu azad torpaqlarda bu şanlı bayraq dalğalandıqca ruhun bizimlədir. Ruhun qarşısında baş əyirik. Ali Başkomandanın dəmir yumruğu qədər möhkəm, əzəmətlisən. Sən artıq bir ailənin övladı deyil. Bütöv, qalib Azərbaycanın övladısan. Fəxrisən sən. Ruhun qarşısında baş əyirik. And içirik ki, uğrunda canlı fəda etdiyin istiqlalımız, ərazi bütövlüyümüz, suverenliyimizin keşiyində əbədi duracağıq. Əbədi ruhun şad olsun. Son səslə ucalır bu sədalar. Vətən mənim bugünüm, sabahki toy düyünüm, haqqım var köyünüm, Azərbaycan deyəndə, ürəklərdə döyünüm. Azərbaycan deyəndə, hər ölkəyə, hər elə olsun hörmət deyirəm, vətənindir vətənin ilk məhəbbət deyirəm. Onun şöhrət tacıdır, şeir, sənət deyirəm. Mən vətənə Füzuli, Abbas, Səhət deyirəm. Mən vətənə Sabirin doğan qeyrət deyirəm. Mən vətənə Üzeyir, Müşfiq, Səmət deyirəm. Günəş kimi müqəddəs bir həqiqət deyirəm. Azərbaycan deyəndə dünya məni dinləsin. Diqqət deyirəm. Azərbaycan deyirəm. Azərbaycan deyəndə ləpələr şairləşir. Anaların bətnində qara gözlü körpələr bələkləşir, şirləşir. Azərbaycan deyəndə ar olsan sualı verənlərə ar olur. Qeyrətsizlər xar olur. Azərbaycan deyəndə dostdan sovqat, muştuluq, düşməndən bac alıram. Azərbaycan deyəndə işıq sütunu kimi sabaha ucalıram. Azərbaycan deyəndə körpüləri, sədləri sinəmlə parçalaram. Sərhəd məftillərində bu çobud əllərimlə bir muğamat çalaram. Azərbaycan deyəndə, Azərbaycan deyəndə. Xeyr, mutlu olsun bizim.